Salam, hörmətli caz sevərlər. Yenidən biz sizinlə birgəyik. Mən Tofiq Həsənsoy. Demək istəyirəm ki, Bakı Caz Festivalı artıq yekunlaşmaq üzrədir. Bugün Dövlət Filarmoniyasında son konsert baş tutmalıdır. Bu vaxta qədər keçilən yolda çox maraqlı Bakı Caz Festivalının ən maraqlı məqamlarını biz sizə çatdırmağa çalışdıq. Mənə gəlir ki, bu ildə Caz Festival özünə məxsusluqları ilə yadda qaldı. Bir neçə ulduzlar bura səfər etdi. Məsələn, Diana Krall, Four Play qrupu, Charles Lloyd, Gerald Clayton və bugün də son əcnəbi qonağımız Filarmoniyada konsert verəcək. Zalla tamaşaçılar artıq toplaşıblar və bizə də maraqlı. Görəsən, konsert nə cür baş tutacaq? Nijam Rozi, bəlkə də bu ad çoxlarını tanış deyil. Rozi, bəlkə də bu ad çoxlarını tanış deyil. Xüsusən caz sevərlərə, caza yaxın olan insanlara demək istəyirəm ki, bu xanım gəncdir və əsən Kamerunlandır. Demək olar ki, yeniyetməlik vaxtlarından artıq Hollandiyada böyüyüb və orada caz musiqisinin sillərinə yerlənməyə çalışır və bugün də öz fəaliyyətini davam etdirməkdədir. Görək, bugün konsert necə keçəcək? Konsertdə bəlkə də onu ilk dəfə dinləyənlər toplaşıblar, bəlkə də onu artıq onun haqqında bilənlər var. Görək, necə keçəcək? Mənim üçün də maraqlı, çünki bu xanım müxtəlif caz stillərinin qovşağındadır. Onun ifasında həm Afrika elementləri var, həm R&B var, həm soul var və digər belə deyək, caza yaxın olan musiqi stillərinə meyillik var. Hər şeyi konsertdə biləcəyik. Cazı sevənlər, mən belə düşünürəm ki, ən xoşbəxt insanlardır. Çünki caz musiqisinin içində hər şey var. Özündə caz musiqisi özündə hər şeyi birləşdirir. Klasik musiqidən tutmuş, tam ora hər bir xalqların musiqisi və simfonik musiqi ilə bərabər bütün hər şey cazda cəmləşir və ona görə də hər kəs oradan özü istədiyini götürə bilir. Bakıda da bu caz festivallarının keçirilməsi Allaha çox şükür ki hər il olur. Buna görə də düşünürəm ki, inkişaf edir bizim gənclər, xüsusən baxırlar, eşqula asırlar və buna görə də mən minnətdaram bu gecələri, caz gecələrini təşkil edən kəslərə çox minnətdaram. Çox sağ olsunlar. Thank you.
sevincli gündür, həm kədərli gündür. Çünki biz daha bir caz festivalı uğurla keçirdik. Kədərli ona görə ki, yenə də bir il gözləməliyik növbəti ildə festivala görə. Bugün sonuncu konsert proqramı olacaq, amma məncə yekun vurmağa dəyər. Biz 9 gün ərzində çox maraqlı konsert proqramları izlədik və bir konsert proqramı digərini təkrarlamadı. Cazın müxtəlif cərəyanları üzrə məşhur olan ifaçılardan tutmuş bizim heyətlərin də çox maraqlı proqramları zənnimcə caz severlərə xoş təsir bağışladı. Nişam Rozi gənc bir xanımdır, özü də maraqlı, həm gözəl xanımdır, qara dərlidir və hiss olunur ki, səhnəyə yaraşan bir xanımdır. Onun ifasında da maraqlı Afrika elementləri var. Ümumiyyətlə, bu xanım ötən illərdə, yəni son illərdə aktiv fəaliyyətə başlayıb. 2007-2008-ci illərdən artıq o öz aktiv yaradıcılığına start verib. Onun ifalarına qulaq asarkən hiss olunur ki, bu xanım öz sələflərindən çox bəhrələnir. Məsələn, Stevie Wonder'dan, George Duke'dan və yaxud vokalçılardan mən deyərdim, ona təsir daha çox müasir caz üslublarında və R&B soul üslublarında ifa edən Erika Badu'nun müəyyən təsirləri var. Biz yəqin ki, müəyyən kompozisiyalarda onun həmin o elementlərin şahidi olacağıq. Paytaxtınız çox gözəl və müasirdir. Xüsusən yeməklərinizə çox heyran qaldım. Bugün bu gözəl insanlara qrupumla birgə özümün ən yaxşı musiqilərimi təqdim edirəm. Nişam Rozi son illər aktiv qastrol fəaliyyətindədir. Xüsusən də Avropa ölkələrində onun konsertləri baş tutmaqda da elə qonşu Türkiyəni götürək. Türkiyədə onun konserti baş tutdu. Bundan əlavə İsveçrədə, Almaniyada, Pribaltika ölkələrində və həmçinin Asiyada da, məsələn, Çində və Koreyada onun konsertləri baş tutmaqda da bir növ aktiv fəaliyyətdədir və ilk dəfə o bugün Bakıda, Filarmoniyada caz sevərləri təcrübələndirməyə çalışmaqdadır. Əziz caz sevərlər, Bakı Caz Festivalı çərçivəsində 2015-ci ildə baş tutan son konsertdəyik. Nişam Rozi. Aşkın deyim, yəni bu xanımın yaradıcılığını elə də çox tanıyanlar yoxdur Bakıda, amma hərçənd bura toplaşanlar ümidvaram maraqlı emosiyalarla bu konsertdən dönəcəklər. Elə mənə də bir vakalçı kimi maraqlı görürsən, nə ifa eləyəcək, nə cür ifa eləyəcək. Bir sözlə, Bakı Caz Festivalı artıq bitmək üzrədir. Mən istəyərdim yekun olaraq onu deyəm ki, bu ildə özünə məxsusluqları ilə maraqlı konsertlərlə Bakı Caz Festivalı yadda qaldı. Fürsətdən istifadə edərək
bu festivala katılan bütün iştirakçılara, bütün musiqiçilərə uğurlar arzu etmək istəyirəm. Həm xarici əcnəbi, eyni zamanda öz musiqiçilərimizə və bu festivalın abu-havasına, atmosferinə yaxın olan bütün tamaşaçılara öz minnətdarlığımı bildirirəm. Caza yaxın olun. Hər zaman Lider TV-də, eyni zamanda Radio Lider-də mən Tofiq Həsənsoyun təqdimatında saat 11-dən 15-ə qədər maraqlı caz musiqilər, caz informasiyalar, bir sözün əsl caz abu-havası sizə təqdim olunacaq. Caz improvizə musiqisidir, caz azad bir musiqidir. Mən sizi azadlığa və əsl improvizə musiqisinə çağırıram. Bizimlə qalın.